Güya ki Almanya'da kütləvi həbslər gedir və məni də güya həbs ediblər, güya AKM-i adın hallandırırlar. Kəsinlə bunu bildirmək istəyirəm ki, nə mənim, nə AKM-in o işlərlə heç bir əlaqəsi yoxdur. Müsavat Partiyasının Avropa Koordinasiya Mərkəzinin sədri İlham Əsən açıqlama verib. Avropada saxta mühacir alveri ilə məşğul olanlar arasında adının olmasına münasibət bildirərək, onun barəsində yayılan məlumatların yalan olduğunu bildirib. Bir iki üç məsələyə aydınlıq gətirmək istəyirəm. Bir, iki gündür telefonu itirmişəm, sosial şəbəkələrdən kənar qalmışam. Ona görə məlumatsız olmuşam və çox yalan bir məlumat yayılıb. Güya ki, Almanya'da kütləvi həbslər gedir və məni də güya həbs ediblər, güya AKM-i adın hallandırırlar. Kəsinlə bunu bildirmək istəyirəm ki, nə mənim, nə AKM-in o işlərlə heç bir əlaqəsi yoxdur. O hansısa motivlə həbslər gedə bilər, bunun nə AKM-ə, nə MA heç bir əlaqəti yoxdur. O qaldı ki, şəxsi məsələlərə görə ola bilər ki, şəxsi münaqişələrə görə kimlərsə həbs olunsun. O barədə ciddi məlumatım yoxdur. Doğrusu, mən məlumatı bu günləri sosial mediyadan eşidəndə həm gülməli gəldi, həm də biraz da çaşdım ki, mən vaxtım olmadı, sosial mediyaya baxa bilməmişəm. Tamamilə yanlış bir informasiya edir və bundan da müəyyən qüvvələr istifadə edir hər halda. Dostlar sağ olsun, narahat olur, hamı zəng edir, bir neçə kanallar, media kanalları, sonra qəzetlər, əlaqə yaratmağa saxlayırlar. Təəssüflər olsun ki, telefonum olmadığına görə cavab verə bilmədiyim üçün bu şübhələr biraz daha artmışdı. İndi bir başqa telefon vasitəsi ilə istədim bu məlumatı yayım. İlham Əsən hesab edir ki, bu məlumatlar Müsavat Avropa Koordinasiya Mərkəzinə qarşı təxribat xarakteri daşıyır. Bu baş verən hadisələrlə nə mənim, nə AKM-in əlaqəsi yoxdur. Bunu yayan dostlarımızla yəqin məqsədli şəkildə ola bilər izazdırmaq və yaxud şantaj üçün xırda cırız siyasət məqsədli bunu yaya bilərlər. Bunu hər kəsin bilməsində fayda var deyirəm. Bir daha maraqlanıb, ilgilənib, narahat olan bütün kanallara, bütün izləyicilərə, bütün Azərbaycan xalqına təşəkkür edirəm. O yanlış məlumatı yayan dostlardan da xahiş edirəm, hər halda səhvlərini başa düşüb düzəldərlər. Mən elə biraz əvvəl Meydan TV ilə də əlaqə saxladım, xahiş elədim onlar da düzəliş eləsinlər. Onlar da bildirək ki, yanlış məlumat alıblar, onu paylaşıblar, hər halda buna düzəliş verəcəklər. Digər dostlarımız da inanıram ki, bu yanlış məlumatı düzəliş gətirərlər. Nə polis tərəfindən saxlanılma, nə polis tərəfindən hansısa bir həbs olunma söhbəti yoxdur. Nə mənim, nə AKM-in bir problemi yoxdur. Qeyd edək ki, bugün Avropada saxta mühacir alveri ilə məşğul olan şəxslərin həbs edilməsi barədə məlumatlar yayılıb. Onlardan bir qisminin həbs edilməsi həqiqəti əks etdirməsə də, bir çoxunun həbs olunması ilə bağlı məlumatlar öz təsdiqini tapıb.